riyaziyata ait bütün mövzuları, tapşırıqları YouTube kanalımıza abunə olup izləyin, öyrənin. Salam ömrətdə altın için şagirdləri. Bu video dersimizde paralel ve perpendikulyar düz hatlar hakkında haqqında öyrənəcəyik. Yalnız bir ortaq nöqtəsi olan düz xətlərə kəsişən düz xətlər deyilir. Lakin ortaq nöqtəsi olmayan düz xətlərə isə paralel düz xətlər deyilir. Məsələn, A paraleldir B-yə, B də paraleldir C-yə, oradan da alınır ki, A paraleldir C-yə. Və yaxud M paraleldir N-ə. Bunların ortaq nöqtəsi yoxdur. Bu düz xətlər paralel düz xətlərdir. Paralellik işarəsi belə işarə olunur. M paraleldir N-ə. Məsələn, A paraleldir B-yə Belə paralel düz xəttə paralel dik xəttdir. Burada isə A B ilə kəsişir. Burada verilmiş düz xəttə verilmiş nöqtədən bir paralel düz xətt keçirək. Günyəyənin köməyi ilə bunun üçün nə edirik? Bunun üçün bu günyəyənin bir tərəfinə bu paralel düz xəttin üzərinə aparırıq, digər tərəfə digər xətt keçişi qoyub burdan sürüşdürürük sürüşdürüb buna paralel düz xətt çək çəkə bilərik. Bu da A nöqtəsi olsun. Bu A nöqtəsindən B düz xəttindən çəkilən paralel düz xətt. 90 dərəcə bucaq altında kəsişən düz xətlərə perpendikulyar düz xəttlər deyilir. Yəni bucaq AOB 90 dərəcədirsə, bucaq BOC də 90 dərəcədir. Bucaq DOC də 90 dərəcədir bucaq A, O, D də 90 dərəcədir. Hər biri 90 dərəcədir. Səhifə 115, nömrə 2. Günəyin köməyi ilə verilmiş nöqtədən verilmiş düz xətlərə paralel və perpendikulyar düz xətlər çəkin. Məsələn, belə bir düz xətt verilib A nöqtəsindən A düz xəttinə paralel düz xətt keçirmək lazımdır. Onun üçün paralel keçirmək üçün Xəttin üzərinə qoyuruq xətt keçinin bir tərəfini, digər tərəfinə çöküyürük düz xətt keçiyi və sürüşdürürük onu. Sürüşdürəndə ona paralel düz xətt çəkə bilərik. Buna perpendikulyar çəkmək istəsək bu nöqtədən. Deməli nə edirik? Bir bir tərəfini xətt keçiyin güneyin bir tərəfini düz qoyuruq, qət sürüşdürüb gətiririk A nöqtəsinə digər tərəfini. Burada perpendikulyar düz xəttin çəkilməyə, sonra bunu uzadırıq. Bu da oldu həm perpendikulyar, həm də parallel düz xətt. Məsələn, C və D nöqtəsindən parallel düz xətt çəkmək lazımdır. Onun üçün güneyin bir tərəfini xətt boyu qoyuruq, sonra digər xətt keşini qoyub burdan sürüşdürürük. Sürüşdürüb C-yə parallel düz xətti çəkirik oldu paralel D-dən çəkmək istəsək yenə də M düz xəttindən D-dən paralel çəkmək istəsə sürüşdürüb burdan çəkirik. Əgər perpendikulyar çəkmək istəsək güneyin bir tərəfini bu xətt boyunca qoyuruq və bir tərəfdən nöqtələrin üzərindən keçir. O zaman burdan perpendikulyar düz xətti çəkə bilərik. Bu düz xətti uzadırıq. Bu nöqtədən də D nöqtəsindən də çəkə bilərik perpendikulyarı. Güynənin bir tərəfini qoyuruq D nöqtəsinə, bir tərəfini xəss boyunca, paralel xəttin boyunca və buradan perpendikulyar düz xətti çəkirik və bunu uzadırıq. Deməli, bu da perpendikulyar, bu da perpendikulyar, həm də paraleldir. Bu düz xəttlər paraleldir bir-birinə. Nömrə 6-ya baxaq. Hətanı bir üçbucaq çəkin. Tərəfləri bu üçbucağın tərəflərinə paralel olan digər bir üçbucaq çəkin. Bu üçbucaqlar haqqında nə deyə bilərsən? Sizcə bu üçbucaq üçbucaqlar eynidirmi? Paralel olmaq üçün bayaqki əvvəl erədiğimiz qaydada burdan xətt boyunca qoyuruq, sonra xətkəşi qoyuruq. Burada ona paralel bir xətt qaçır bu biraz, deməli bək suru qaşymasın. Belə burdan bir paralel düz xətt çəkin ona çəkdik. İndi digər tərəfinə üzərliklə qoyuruq xətt keçişi. Deməli, buna parallel çəkmək üçün sürüşdürürük. Bəradəsinə çəkirik. Digər tərəfə parallel çəkmək üçün bu xəttin üzərliklə qoyuruq bu xəttin. Günəniyə tuturuq digər tərəfinə xətt keçişin və sürüşdürüb paralela düz xətt çəkirik. Bu üç bucaqların tərəfləri bir-birinə paraleldir, amma bərabərliyini deyə bilmərik. Bərabərliyini deyə bilmək üçün vəjr alınmalıdır. Bu hər bir tərəfi bunlar paraleldir. Bunların bərabərliyinə deyə bilərik. Bəli, paraleldirsə bunlar bir-birinə bərabərdir bu üç bucaqın. Nömrə 9, səhifə 116. Verilmiş düz xətləri dəftərinizə köçürün və onlara parallel və perpendikulyar bir neçə düz xətt çəkin. Şəkil 3. Belə düz xətlər verilib. Bunlara parallel çəkmək üçün güney yarım bir tərəfini bu parallel düz xəttin üzərinə qoyuruq. Parallel çəkmək üçün bunu. Bunu sürüşdürürük. Bu oldu bir parallel düz xətt. O digi bu buna parallelsə, yenə də bunu da parallel çəkə bilərik bir dənə belə digər paralel düz xəttə. Buna paralel düz xətt çəkmək üçün bunu bu xətt boyunca qoyaraq digər tərəfinə, yəni tərəfinə xətt keçiririk. Soykiyəririk burdandır bir paralel düz xətt çəkərik. İndi perpendikulyar düz xətt çəkmək istəsək, paralelə perpendikulyar deyir. Əgər bu nöqtədən bu düz xəttə perpendikulyar çəkmək istəsək, güynəni bu Nə nöqtə rəğnüxtə isə kəmrədir. Bir tərəfi tərəf xətt boyunca getməlidir. Burdan çəkə bilərik perpendikulyarı, bunu da uzadarıq. Olar bu düz xətlər, perpendikulyar. Səhifə 110. Düzbucaqlı koordinat sistemi. Düzbucaqlı koordinat sistemi dedikdə x və y oxlarının 90 dərəcə bucaq altında kəsişməsindən alınan koordinat sistemindən söhbət gedir. Bu 1-ci rüb, bu 2-ci rüb, bu 3-cü rüb, bu 4-cü rüb. 0-dan sağ istiqamətə müsbət ədədlər 1 2 3 4 5 6, 0-dan sol tərəfə mənfi ədədlər -1 -2 -3 -4 və s. 0-dan yuxarıya doğru müsbət ədədlər 1 2 y-nin qiymətləri, y-nin mənfi qiymətləri -1 -2 -3 -4 İndi bizə nə deyir? X oxu absis adlanır, absis oxu. Y oxu ordinat oxu. Absis və ordinat oxu. Məsələn, gürbəcə nöqtələri burada biz qeyd edə bilərik, koordinatlarını yaza bilərik. Məsələn, bu nöqtəni götürək. Bu nöqtə əvəzi x yazılır, buna adlandıraq A. A-nın koordinatları x-i 4 əvvəl x-ına baxırıq, y-i gəlirik 3. A-nın koordinatları A, əvvəl x-ını yazırıq 4, burada da 3. Məsələn ki bu nöqtə. Bu nöqtəni adlandıraq B. Bunun x-ı 7, y-i gəlirik belə olur 1. 7 1. Deməli B nöqtəsinin koordinatları 7, əvvəl x-ın koordinatı sonra y-in. Məsələn ki bu nöqtə. Əvvəlcə x-ı x-sı 2, y-i 6. Bunu da dandıraq G. G-nin koordinatları 2, 6. Məsələn, çün bu rübdə bu nöqtəni götürək. Bu nöqtənin koordinatları əvvəlcə x-ı -2, y-i -3, -2 3 olsun D nöqtəsi. D -2 3. D -2 3. Bu nöqtə M nöqtəsidir. M nöqtəsinin koordinatları. Əvəzi qısına baxırıq. X-ın -6, y-i 1. M nöqtəsinin koordinatları -6 1. Bu nöqtə E nöqtəsi olsun. X-ı -4, y-i -3. E nöqtəsinin koordinatları mənfi -4 mənfi -3. F nöqtəsinin koordinatları. Əvəciq hissəyə baxırıq. X-sı 3, y-ı -5. F nöqtəsinin koordinatları 3, -5. Bu nöqtələrik bucura qiymətləndirir. Nömrə 8, səhifə 120. Koordinat müstəvisində verilmiş A(5,2), B(2,-1), C(-3,-4), D(-2) nöqtələri və hər bir nöqtəni o nöqtəyə oiq oxuna nəzərən simmetrik olan nöqtəni qurun. Onun koordinatlarını yazın. Oiq oxuna nəzərən simmetrik olan nöqtələrin koordinatlarını müqayisə edin. Hansı nəticəyə gəlmək olar? 1. A(5,2)-ni quraq. 5x5 y-i 5 ilə qalxırıq, y2. Bunların kəsişməsi bu oldu A nöqtəsi. İndi A nöqtəsini x oxuna bizə deyir hansı oxa nəzərən? O x oxuna doğru simmetrik nöqtələri qurun. Bax o x oxuna görə A-nı qurduq. O x-ə nəzərən simmetrik, O x ilə kürüy aşağı, eyni qədər 2 vahidcə, 2 vahid aşağı düşürük, deməli -2-yə gəlir. Bu olsun A1. A-nın koordinatları oldu 5 2. A1-in koordinatları olacaq ona perpendikulyar. 5 - 2. Baxaraq ki, x-sı qaldı, y-ləri əks çevrəyinə. Sonra B nöqtəsini qoraq. B 2 - 1. 2 - 1. 2 burdan, -1 də burdan. Bu B nöqtəsi. X oxuna nəzərən simmetrik deyəndə burdan qalxırıq, yıxarıq 1 vahid. 1 vahid qalxdıq. Deməli, bu oldu B1. B1 nöqtəsinin koordinatları Deməli, b2 -1dirsə, b1 2 1 də 2 1. İqir, ik, deməli, y deməli buların y-ləri əks-qarə ilə. Burada -1, burada 1. C nöqtəsini quraq. Mənfi -3, mənfi -4. X-i -3, -3-lə tükür aşağı, y-i -4, -4-lə. Bu oldu C nöqtəsinin koordinatları. X oxuna nəzərən simmetrik deyəndə eyni vahid qədər qalxmalıdır yuxarı, simmetrik 4 vahid. 4 vahid qalxanda bu da oldu G1. İndi G1-in koordinatlarını yazaq. G1-in koordinatları -3 4. Mənfi -3 4. G burada mənfi -3 mənfi -4 isə x-sı artıq qaldı, y-lərə işarə ilə. D nöqtəsinin koordinatları mənfi -4 5. D nöqtəsi -4 5-də mənfi 5 də qalxıb yuxarıya mənfi -4 5-də belə Bu da oldu D nöqtəsi. X oxuna nəzərən simmetrik düşməli aşağı. Nə qədər 5 qə vahid. O da gəlir -5-ə. Bu da oldu D1. D1-in koordinatları oldu mənfi -4 mənfi -5. Mənfi -4 mənfi -5. Deməli, x oxuna nəzərən simmetrik olanda x-lər olduğu kimi qalır, y-lər əks işarəyə çevrilir. 5 isə -5, əgər -1 isə 1, -4 isə 4. Nömrə 9. Səhifə 121. Koordinat müstəvisində verilmiş nöqtəni və OY oxuna nəzərən ona simmetrik olan nöqtəni qurun və koordinatlarda yazın. İndi OY-ə nəzərən A(1;5). A(1;5)-i quraq. 1-i xına 1-i, bu birinci qiymət x-ında, ikinci y-in. 1-i 1-lə qalxırıq. Y-də 5. Bu oldu A nöqtəsi. Y -nə, oxuna nəzərən simmetrik deyəndə digər tərəfə gəlirik. Y oxuna tərəf gəldik. Nə qədər 1 vahid, -1-ə qədər 1 vahid gəldirik, -1. Bu dolsun A1. A1 nöqtəsinin koordinatları. Deməli oldu x -1, y 5, -1 5. Burada baxırıq ki, x y-ləri qaldı, x-lar dəyişir. X əks tərəfə. Burada 1 isə burada -1. C nöqtəsi Mənfi -3 2 C nöqtəsi Mənfi -3 y y-ə x-a y-də 2 -3-dən qalxırıq 2-yə gəlirik bu oldu C y oxuna nəzərən simmetrik deyəndə y oxuna perpendikulyar endiririk həmin vahidə qədər 3 vahid gəlir gəlir sağa bu da oldu C1 C1-in koordinatları 3 2 C1-in koordinatları 3 2 Deməli x x şəkləyindən oldu, y olduğu kimi qaldı. D nöqtəsi mənfi -4 mənfi -5. x -4, kürüyə aşağı -5. Oldu D nöqtəsi. y oxuna nəzərən simmetrik y oxuna perpendikulyar endiririk. Həmin vahidə qədər 4 vahid gəlirik. Bu da oldu D1. D1-in koordinatları 4 -5. Deməli x x çapdan oldu y-ləri qaldı. Nömrə 10. Koordinat müstəvisində A bəndi. Təpə nöqtələrin koordinatları verilmiş ABC üçbucağını qurun. Mənfı -6 2, mənfi -2 2, mənfi -2 4. Birinci bunu quraq. Deməli A -6 2. İqsı birinci birinci kor birinci verilən x-ın qiyməti ikinci y-yə. Birinci x-ın ikinci y-lə, x-ı -2. -6 x. -6 ilə qalxırıq, bu da y-də 2. Gəldi kəsişdi. Bu oldu A nöqtəsi. B nöqtəsi -2 2. -2 x-ı -2, y-ı +2. Burdan qalxırıq, burdan da 2 bu nöqtə C bənd C nöqtəsi -2 4. -2 4 də deməli gəldi bu nöqtə. Bu oldu BB nöqtəsi oldu. G də -2 4 -2 4. -2 4. Bu da oldu G nöqtəsi. Bunları qurduq. B bəndində O oxuna nəzərən ABC bucağına simmetrik KMP bucaq üçbucağını qurun. A-ya uyğun K nöqtəsi O oxuna nəzərən. O ox buxt O oxa A-nı quranda A-dan düşürülü aşağı bu qədər məsafə qədər, yəni 2 qədər mənfi 2-yə gəlir. Bu oldu A-ya perpendikulyar A-ya simmetrik K nöqtəsi. K. K-nın koordinatları K-nın koordinatları mənfi -6 mənfi -2. Mənfi -6 mənfi -2. Sonrakı nöqtə M nöqtəsi. M nöqtəsi B-yə, B-yə perpendikulyar x oxuna nəzərən X oxuna nəzərən simmetrik, eyni qədər çürüy aşağı, nə qədər 2 qədər, 2 vahid. 2 vahid çürüy aşağı, 2 b bu qədər düşəndə düşür bura. Bu oldu M nöqtəsi. B-yə nəzərən simmetrik M nöqtəsinin koordinatları -2 -2. -2 -2. Burada x-ları qaldı, y-lər əksəri ilə. C nöqtəsindən nəzərən simmetrik P nöqtəsi J-nəzərən P igi oxuna nəzərən simmetrik. 4 vahid kürə aşağıı burdan, 4 vahid düşəndə bura. Mənfi -2, mənfi -4. Deməli P nöqtəsi mənfi -2, mənfi -4. J-yə perpendikulyar oldu bu. Bu üçbucağı da qura bilərik. Bunu qurduq. Koordinatlarında yazdım. J bəndə O oxuna nəzərən ABC üçbucağını simmetrik Y F D üçbucağını qoran. İndi Y F də A-ya uyğun Y nöqtəsi, O Y-a, O Y-a nəzərən simmetrik A -6 gəlirdi, -6-ya qədər gəlməlidir, 6-ya qədər yəni. Y-də qalmalıdı 2-də. Bu oldu Y nöqtəsi. Y-nin koordinatları Y-nin koordinatları 6 2. Burda y-ləri qaldı, y-sərək xərayla dəyişdi. Y-dən sonra f nöqtəsi b-yə simmetrik. Deməli b-yə simmetrik f nöqtəsi. -2, 2 vahid gəlirik, qalxırıq burdan b-yə simmetrik. Bu oldu f nöqtəsi. Koordinatları 2 2. İ-sıradə dəyişdirikləri olduğu kimi qaldı. Sonra D nöqtəsi C-yə o simmetrik D nöqtəsi. D nöqtəsi deməli burda -2-yə qədər gəlir. 2 vahid gəlirik. Burdan da çəkirik. Bu da oldu y oxuna nəzərən D nöqtəsi. D-nin koordinatlarını yazaq. D-nin koordinatları 2 4. Burda x-lar dəyişdi, y-lər olduğu kimi qaldı. Bu iş bucağı da çəkək. Bu da bizə verilən üçbucaq. O ayırğa nəzərən simmetrik, OX-a nəzərən simmetrik. Nömrə 11. Koordinat sistemində A(-8,3), B(1,3), C(1,-2) nöqtələrini qeyd edin. 4-cü D nöqtəsini belə qurun ki, ABCD düzbucağı olsun. ABCD düzbucağının perimetrini və sahəsini hesablayın. Birinci A nöqtəsini quraq. A -8 3. X -8, Y-i 3, 3 vahid qaldırırıq. Bura -8. Bu oldu A nöqtəsi. B nöqtəsi 1 3. X-ı 1, Y-i 3. Bu B nöqtəsi. C nöqtəsi 1 -2. C nöqtəsi 1, X-ı 1, Y-i -2-də tökür aşağı, Y-i -2. Bu nə simmetrik olmalıdır. Deməli bura gəlməlidir. Neçə vahid? 8-ə qədər gəlməlidir. 2 dəyən keçməlidir. 8-ə qədər gəlməlidir. Olmalıdır bizə D nöqtəsi. D nöqtəsində koordinatlar olacaq. Mənfi 8, x - 8, y-i mənfi 2. D-ni yazaq. Mənfi -8, mənfi -2. İndi perimeterini bunu birləşdirək. Təbə, bərabərdir ABC-nin perimetri. 8 vahid bura qədər, 1 vahid bura qədər. 8 ilə 1 9 elədi. Deməli 9 ilə toplamalıyıq enini. Eni də 3 vahid burdan, 2 vahid burdan. 3 ilə 2 elədi 5. Vurulsun 2, o da bərabərdir. 2 vurulsun 9 ilə 15 14, o da bərabərdir 28 vahid. Sahəsi bərabərdir. Sahəsi bərabərdir. Enini uzunluğuna vurmalıyıq əni oldu 5 vahid uzunluğu oldu deməli burdan bura 8 burdan bura 1 9 vahid 5 vur 9 elədi 45 vahid də bunun sahəsi